gördük hörmətli tamaşaçılarımız. Muğamlarımızın təbliği və tədrisi məqsədi ilə ustad dərsində bir daha toplaşmışıq və çox dəyərli, istedadlı, gözəl xanəndəmiz Respublikamızın xalq artisti Alim Qasımov öz tələbələri ilə, övladları ilə, nəvəsi, qızı ilə birlikdə və eyni zamanda Aqil Məlikovla birlikdə yenidən studiyamızdadılar və demək ki, ustad dərsinin növbəti nümunəsi sizin qarşınızdadır. Alim müəllim, bugün nə keçəcəyik? İnşallah biz Humayun dəstgahı keçəcəyik. Humayun dəstgahı da çox, yəni, demək olar ki, çox ifa olunmayan bir muğamdır. Yəni, nadir hallarda səslənir? Çox nadir hallarda səslənir. Çünki, demək, mən öz fikrimi deyim, Aqil mənim də özü öz fikrini deyər. Çünki, obrusi dəstgahlar, məsələn, Seygahdır, Mahurindidir, elə dəstgahlar var ki, xanəndiyə şərəf gətirir. Xanəndə onunla şərəf qazanır, meydan qazanır, özünü göstərə bilir. Amma bu muğamlar qəlizdir. Yəni, bunları yaradıb ortalığa çıxarmaq böyük, ürək böyük, elm böyük, səs, hər cəhətdən qəlizlikdir. Yəni, bunu insanlara çatdırmaq çox çətindir. Nəinki seycahı, nəinki başqa muğamı. Ona görə xanəndələr vaxt vurmurlar. Az oxunub bu muğam. Ona görə çox az oxunan muğamdır. Amma dəstikdə hamı keçir. Və elə Allah rəhmət eləsin. Mənə gəlir ki, bu seyir şunu çıxıdan bir qalma, bizə elə bir yol deyəmək ki, bu Humayunun yolu elə demək olar ki, seyir şunu çıxıdan bizə miras qalıb. Allah ruhunu şad eləsin. Ona görə mənim biləcəyim bu qədər Aqil də Humayun. Aqil məhəm, siz nə deyə bilərsiniz Humayunla bağlı? Bir qədər belə ağır ahəngə malik olan muğamdır. Biraz hüzünlü muğamdır. Alim müəllim keçən dəfə dərsdə yaxşı bir söz dedi. Bayat Kürd haqqında da bunu deyəndə dedi, yox, onun hüzünün özündə bir həyat nişanəsi var. O hüzünlü, tam hüzünlü olsaydı, onu insan oxumazdı ki. Gecə gündüz onu oxumaqla insan ancaq qəmə qüssəyə qapıla bilər. Bizim muğamlarımızın hüzünlü olduğu qədər həm onlarda böyük bir nişbinlik var. Mən Asif Zeynəldə oxutaranda dedilər ki, bir məzunların konserti var Filarmoniyada. Xəbərim də yoxdur, gəldim, getim, alim o konsertdə iştirak eləyib. Düzdür, qutarmırdı uçu ilişi, amma iştirak eləmişdi. Biz o vaxt taranda hamı muğam sesi, biri çağırıcaq, biri şu səsləri var, oxuyurlardı. Mənim o sesimi, bu o qədər zildögü, obru muğamlara nisbətən, o qədər zildögü. O vaxt sesim də biraz vardı, cavandım. Dedilər, bir də Humayun qalıbdı, oxumunu. Mənə də Hacı Baba Humayuni biz bir keçmişik, gözəl. Mən ondan əxs eləmişdim, Əzlovun özünə məxsus Humayuni vardı. Və deyərdik ki, bu Qafqaz Humayunidir. Mən də getim Filarmoniya səhnəsində ömrümdə bir dəfə çıxmışam. Onda da bu Humayuni mən orada, məzunların konserində. Hərimiz bir dəstgah oxuduq, mən də Humayuni oxudum, pis də çıxmadı. Az oxunur ona görə ki, müəyyən qisim dinləyicilər var ki, bu şux, major muğamlara üstünlük verirlər. Humayun az oxunur, həm də alim müəllim çox gözəldir. Çətindir Humayuni oxuma. Biz hər xanəndələrin də çoxsu qaçır Humayun oxumandan elə. Bəs bu muğamlar içərisində təbiidir ki, major ruhlu, minor ruhlu, biraz kədərli filan yəni var, əgər belə böyüşə təsnifatı. Amma Bayatı Şiraz da haradasan bir qədər kədərli ruha təbiətə malik muğamdır. Bunlar müqayisə aparsaq Humayun daha kədər hüzün gətirəndir, yoxsa Bayatı Şiraz? Kədər yox, kədər ona demək olmaz. Bu kədər nikbinlik doğuran kədərdir, o kədərdən getmir. Bəlkə gözündən yaş da axa bilər, amma sevinərsən ki, şükür sənə fərmər yarın, nə gözəldir bu, o sevinmək. Asıldı ki, o adam Humayuna qulaq asıb, sorum adam gedir qalı-qalı üstə qoya bilər. Allah, gedər küsdüyü adamlarla barışa bilər. Yəni, ağlamaq zürbözürdür bu. Bir dən sol pərəsin verin görək. Allahu Ekber Aysan Taşlarım ya yine kurban olmuşam. Hepsi bu defne taşlarım ya yine olmuşam. Üzündürünür cennet külü.
Türlü mekandan geçmişem, mena şerabın içmişem, canana yüzün görmüşem, baştan ayağa can olmuşam. Varmışam Yusuf kimi yol Misre sultan olmuşam. Ya varmışam Yusuf kimi Cah varmışam Yusuf kimi yol Misre sultan olmuşam. Ben o yaşta olanda birinci benim yazımı gelmiyor. Şimdi bizim evimizde demek böyle gazel bilen yok idi ki bir gazel övgesinde. Ben de oradan buradan kimin ağzından ne iştirdimse. Ama yakın ki o, kazandan mazandan götürüp yakın ki çalmışam. Çünkü onu atam da görür mənəsin bir... Yani belə ailədə yetişən uşağına yəqin ki, axırda bir musiqiçi kimi o çox... Yox, o ailədən deyil, yəni varsa olacaq, yoxsa Allah veribsə olacaq. Siz hiss eləmişsiniz ki, nəsə var? Bunun səsi mütləq olacaq inşallah. Yəni, qeyradı da özünə məxsus. Yəni, mən ona deyirəm, mən dediyimi demir. Çox maraqlı bir şeydir ki, mən deyənin özü improvizasiyası var. O da o burnuna, o qününə deyirlər. O qünləri özündən öyrənib. O, mən onu heç bu tələbələrə gücünən adam başa sala bilir və yaxud özü eləyə bilmir. O, özündən o qünlərlə istifadə edir. Bu, Humayından bir parçaydı da, deyə bilərik. Hə? Yox, bu, Humayından da deyilə. Bu, qaharın öz... Oxuduğunu, bunu bacardı deyibinə, mən də onun dalıcını içdim. Humayına başlaya bilərsiniz mənim. Hə, bu bir cürə bərdəş oldu, indi gedirik. Ya Allah! Thank you.
Yanlarda mən doğrudan eşitməmişdim. Yəni mən elə bir toyda, yəni cavan olduğuma, səsimin yanı işləməyinə görə mən onu toylarda elədim və bəyənildi. İndi kimin səsi varsa mənə elə gəlir ki, bu bərdaşdı eləyir. Yəni eləmək olar, eləmək olar. Yəni baxır o yenə ifaçının özündən. Sonra biz elə... Baba məlim bərdaşdı eləyərdi, yoxsa da elə? O bərdaşt eləmirdi, çünki onun ses imkanları ona imkan vermirdi bərdaşt eləsin. Biz elə mayədən başlayıb olmuşuq. İndi ona görə elə qoy rəhmətli Hacı Qol Hüseynov yad eləyək, Aqilə də can salı verək. Çünki Hacı Qol Hüseynov çox belə dəqiq Humayun keçirdi. Mən də o yanırdım, alışırdım, onu mənə örgəzmirdi. Deyirdim ki, gətirin magnetofonla yazım, orada qoymurdu. Qoymurdu, qoymurdu. Deyirdi, belə öyrən, magnetofonla öyrənməyin. Ona görə oğurluq, mən magnetofon qoydum maşınıma, iki dənə şeylə oğurladım. Siz dedin, bu eləyirdi. Ona görə aldı görə necə başladı. Amma onun dadı indikindən çox idi. O rəhmətli deyərdi ki, mən Hümayini bir məhəlləmizdə salat çəkən vardı. İndi Allah azaq eləsin, bir rəhmətə gedən olanda o dəfnindən qabaq çıxırlar, uzay yerdə salat çəkirlər, əssəlat, əssəlat. O bir zil səsdən Hümayin oxuyardı. Deyirdim, Əzim əllim, bu Hümayinədir, mən onun adını deyərdi, çıxıb yadımdan. Ondan öyrənmişəm. Belə çox gözəl bir, samballı bir əsərdir. Hər kəsən də doğrudur, özünə məxsus alim müəllimin ki, ses imkanları o qədər genişdir ki, o özündən çox-çox gözəl elementlər, çalarlar əlavə edib ona. Birə beş bəlkə də gözəlləşir, valla, insanın sağınız. Əhəvəri aldılar. Yaraşdırmazsan, hani səsin də biraz qaçır da, yüzdə o. Sen yaraşdır, görə səni yaraşdırsın. Musul düz tutun
da er tutamusun. Er tutamusun. Şeytan aparır o peri çöhrenim o peri çöhreneden bir şeyim bes iman aparır o zengileri kurmakta cəhd edib orada zəngirə qoymaqdansa səndə də bir dənə nöqsanlıq harada çatmır. Məndə sənin gözəl səsin var, hər şey var. Niyə o yapışmır? Yəni o mənasız yerdə zəngirə vurmaq şey var. O vurmaq lazım deyil axı. Elə bu qul kimi sözü, bu sözü sən çatdır elə bəs eləyir də. Elə sözlə zəngirə sözü görə. Qəlbinim onun gəl yar məkrilə şeytan aparır. Zəngirə lazım deyil. Hər yer Kaman kaşlı məni, hələ söhbət edir, hələ. Kaman kaşlı məni, yar ələdi qəmzən oxuyayım. Zülfünü bas yaramay, qoyma məni qan aparın. Elə musiqi gedə-gedə suallarını verir ki, həm sözlərə başa düşər, həm də ki, ney. Gəldim ki, durub-durub-durub gəldim də.
Həlqdən töhmət bihudə miyəlim Sənan aparıram anə Sənan aparıram anə Xalqdan töhməti bihudə niyə Xalqdan töhməti bihudə niyə Sən an aparıram onan maya Onun meşhur. Ki
yakmayın seydilan mezhebimi kona sarın hanferin kebe arav hansın selmana parır eydan Çeker canı her iki oyuna zip etmeydi. Zip eleme kurban kesmeydi. He kurban kesmesen ki. Zip et. Ben de canımı Allah kurban kesmeyen bir hikmeti var axı. Şimdi azla gedirlər bu yaxınlarda gedir. Gel kurban kesilir. Nəş kesirlər. İsmail kurbanı deyirlər. Kurbanı onu gözü ilah pərvərdigara. Va sənin yolunda bu cür kurban kesilməyə hazıram mən. Sənin bütün cəfalar və cövrlər və bütün əmrlər və tabi olma, itaətim hazır olmağımı göstərmək üçün o fəlsəfəsi yoldur. Orada qurbanı kəsirsən ki, mən də bu cür qurban kəsilə bilərəm sənin yolunda. Bəli. Dil çəkər canı səri kuyinə zif etmək üçün sanki hüccaz. Sanki hüccaz mina dağına qurban aparır. Yəni bir aşiqanə beytdir. Burada yəni o qədər də bir, elə bir dərinlik yoxdur. Məqsədim o bunu beyt üçündür. Şeyx Sənan haqqında. Xalqdan töhmət-i bihudəni sən an aparır. Eşqidir əldən alan. Eşqidir əldən alan din ilə imanı. Vəli, xalqdan töhmət-i bihudəni sən an. Aşıqlar hamısı din ilə imanı əldən verirlər. Bu yazım Şeyx Sənan üstünə düşüblər elə. Şeyx Sənan, bilirsiniz də, Hüseyin Cavid Nəsəri də var. Gedir, o Gürcü qızına aşıq olur, Xumar adında. Sonra, hətta xas asır boynundan, zünnar bağlayır. Üzdən rəq, donc otarır o Gürcü qızının atası üçün. Amma Qur'anı da əlindən yerə qoymur. Kişi deyir ona ki, Qur'anı at, Qur'anı yandır, at yox, indi də yandıranlar var ya Qur'anı, qədmidə də olub. O, xristiyan kişi, Gürcü, buna deyir ki, Qur'anı yandır, qızı verim sənə. Deyir, yox, mən Qur'anı yandırmaram. Deyir, onda mən yandırsam, icaz deyir, hər üçün yandır. Verir Qur'anı. O Gürcüyə deyir, gələ yandır. Alır yandırmağa, deyir bir dəqiqə deyən Şeyx Sənan deyir ona. Deyir bir dəqiqə deyən, deyir bu da çaşmayasan ha, Məryəm surəsi var ha. Məryəm axı xristiyanlara aiddir. Çox böyük fəlsəfə var burada. Deyir Məryəmin adı var ha, müqəddəs, Məryəmin müqəddəs bir şəxsiyyət bilirik. İsa Peyğəmbərin anasıdır. Burdan çox mənalı bir məntiq çıxır ortalığa ki, baxın ha, ey dünyanın başqa dinlərinə mənsub olanlar, bizim kitabımızda, Quranımızda başqa dinlərə nə qədər böyük hörmət var. Siz Qur'anı yandırırsınız, vərəqlərini cırırsınız, atırsınız və işlər görürsünüz. Bu inancıya kam alırsınız. Amma biz, bir dəfə Həzmali rəhmətin yanında bir söz dedim. Dedi, yox, hələ şey deməyəsən, ha, sən böyüksən, zamandım da, biz bilmirdik. Dedi, olmaz, qələt sözdür, o Qur'anda Məryəm surəsi var. Sonra, 28 nəsə Peyğəmbərin adı çəkilir, onlardan biri. Biz İsa Peyğəmbəri, Ülül Əzm Peyğəmbəri, 5 nəfərdən biri hesab eləyirik. Bax, xəlqdən töhməti bihudəni sən an aparır. Aşıq o məşuquna, visalına yetən vaxtda dinlə iman iş görmür orada. Yəni birdən hicab pərdəsi görür, mən Allahımı gördüm, qovuşdum Allahıma. Bu mənada deyək. Mən daha neynirəm dini və imanı? Din və iman o mərhələyə yetişmək üçündür. Visala yetişəndə onlar hamısı xakisar olur, gedir, onlar dağılır, gedir. Eşqidir əldən alan din ilə imanı vəli. Yetişdi o mərd, o visal çağına, o visal hali orada iş görər daha, orada iman, din öz işini gördü, öz rolunu oynadılar. Eşqidir əldən alan din ilə imanı vəli, ona görə də Şeyx Sənan o qədər töhmət eləmək lazımdır ki, o mərhələyə, o məqamı Allah Hüseyin Cavidi rəhmət eləsin, o yetmişdi o məqamı, bax belə. Feyli sizə də irəmək belə kesilirdi. Belə kesilirdi, biraz ritmik olurdu bizdə. Biraz ritmik olurdu. Həm bu da köylüdür. Yəni Seyid Şunski rəhmətli, yəni təxmini biz beləncinə onun yazılarından biraz belə öyrənmişik. Rəhmətli Nərman müəllim də o feyliyə belə ayaq verirdi. Biz də elə elədik ki, bu düz humana düşmürdülər. Başqa pərdələrdə qaldılar. Ona biz elə bu ayaq da itməsin deyə. Yox, ayaq olmalıdır. Düz eləyirsən, ayaq olmalıdır. Aynı ayaq olmalıdır.
Sonra bu dalını getirdik. Ben de ama kanunla bu teyli de yani bu humanın içinde itip batabilir. Evet. Yani çünkü böyle bunun hele bir üstü de. Ama şu alkolüm de burada. Şuşlar perdesine de gitti. Perdesine olur ki yani burada biraz teyli çok kalanda olur müzesinin muhalif olur. Ona da burada biraz tez gerek Humayun'a gelesen. Çekmeyen seyidla oya mezhebi meyhane saray. Kâferi Kâbe yara. Sen onu elden bırakmasın Humayun Bey. Hansı Müslüman da parır ama on devam eder. Dağlar başı, dağlar gülmüyor pırda tez olur ki şüşlerin onu fermansın. Teylim de dağıtır burada. Yine böyle tez olacağım. Tefahür tüm senin hem var benim teyel çamşı Leylinin mezuniyeyim, şirinin er Ferhad bayayım. Ayağım,
Thank you.
könlüm kuşu Yürena gezmeye könlüm kuşu kafir tezahi aşk dağlaya Azaldmak için gömü yeşkin
azaldı mahçun demi eşkin Qaçıb səhrada gizlənmiş Ey aşıq bəlav keşləyər Budur mu eşkin qanun eyl Amayan, namayan Sen kesmişsin bana ha? Yok. Onu duyan. De. Səfasız qeyri mümkündür ki, seyid etmək bunun əmi vahuni Orada mı? Buna verir, verir mi? Ya ha
yardan mail sefamin zevkini iste Sefasız gayri mümkün dünyanın ki seyretmez o yahu Bu bir varyant tutarma bir de başka derdi. Bir tane ter. Hey tabib. Hey ben. Hey habibim ben. Hey habibim ben. Geldim hemen çareye. Teşekkürler, çok sağ ol. Kadmide Humayun okunarmış bir ton zilde. Azerbaycan'da. Bir ton zilden okuyan da. Rahmeti Behren Melim'den ben musiki mektebinin kulübünde okumuşam. Mide okunurdu. Aysa. Gelir düşünün bayağı Şiraz'ın hüzzalına. Ama Humayun'un hüzzalı ondan bendir. Ama sonra onu Ahmet Başkanov bir ton bir bemeliyi bir perde salı başağa onda bidat okunur. O zil olanda hele nece hüzzal okuyurmuşlar bayağı Şiraz'ın hüzzalını. Hazır baba onu kesirdi bizimle. O hüzzalı. Ama sonra ki Ahmet Xan müəllim onu değiştirip yerlerine göre, ben tədqiqatçı deyirəm bu sahədə, onu da rəhmət eləsin, böyük üstaddır da. O bir fərdə onu bəm eləyib, daha burada oxunan hüzzalı, o hüzzala düşərir. Bizdə ama o adı Qafqaz Humayunu keçirdi rəhmətli Bəhrəm müəllim, məktəblərin musiqi klubunda məni örgəzmişdi, mən onun notlarına biraz gəlişib düşürdüm ora, üzaza dedirdi orada. Çox zilə düşürdü, onu da oxumaq mümkün deyil. Ali mən bugün səslənən Humayun, Qafqaz Humayun. Bugünləri Humayun oxuduq. Ama her şey var. Azərbaycanda oxuduq. Bu da olsa daha yaxşıdır. Həm də bir gözəl cəhəti var ki, bilirsən bunun üstə mübahisə edir. O da yox, hüzzal oxuma, bidadı. Aşı sən hüzzalı da öyrən, bidadı da. Hüzzal oxuyur, ne istəyirəcə, axırı gəlsin, axırı ayaq gəlib, düz gəlsin. İstəyirsən, ikisini də qarışdırarsan. Həm də bir dənə iş var da, məsələn, mənə elə gəlir ki, bizim müəyyən muğamlarımız var ki, həm o məclislərdə çox oxunmayıb, ümumiyyətlə, o özün
Məsələn, rəhmətli mütəllim Bahit Qazar çox gözəl oxuyub, onu həmişə Bahit Qazar zəkası verir. İndi biz də özümüzə məxsus bir Humayun dəstgahı burada dedik. Tarixdə də Humayunun yəqin yaxşı belə mükəmməl ifaçıları olub hər halda Azərbaycanın muğam tarixində. Mən nəsə yadıma birdən Rübaba xanımın ifası düşdü, oxuyub o da. Çox gözəl, gözəl səsə malik və çox gözəl oxuyan. Bəli, bir adı da Elbam müəllim. Özü çox, yəni hələ bir ki, qulaq asıb radiolardan, bura çox yatırdıqdan münasib elə Əlbama müəllim oxuyub. Mən onun dəyib yadına qalmı, mənə biraz yatırsam, Aqil daha yaxşı bilər onu. Aydın da, Aqil müəllim, Aqil müəllim də Ali müəllim, tələbələrdən razı qaldınız Humayunda? Tələbələrdən razı qalmaq budur ki, biz onların xətrinə deyərik, razı qaldıq. Amma onlar mənə özlərindən razı deyirlər. Çünki mən baxıram onların üzərinə. Sağ olsunlar, razı deyirlər. Sualım var. Kühən sözü nə deməkdir Hacı? Kühən. Hardan tapdın o kühəni sən? Harda burada kühən yox, burada yoxdur. Harda oxumur. Onun reski belə söz kühən sözləri bu beynin sıranı da yenə. Lüğətin əzbərlər belə bir sözdür. Ha, bir qatar. Tuti kühənlər idi. Ha. Tuti şeirin sənləri. Öz nəğməmizlə zinət-i sərvi çəmənlər, o beyti də yenə xanələr müsafiri rindi kühənlər. Rindi kühən meyxana müsafiriblar. Ürfan ifadələridir, irfan ifadələridir. Yəni, bizdə tərki dünyalıq yoxdur bizim şəriyyətimizdə. Əslində, tərki dünyalıq qatı qadağandır. İnsan tərki dünya ola bilməz. Amma bu rind əslində bir növ tərki dünya pis mənada yox, şəriyyətin əksinə yox. Sadəcə olaraq dünyanın o yalancı parıltılarını arxa çevirib meyxanəni, o keçən dəvə xırdaladıq meyxanı öz bildiyimizdən də, mən xırdalayan deyirəm ha. Bildiyimizdən, meyxanələr müsafiri rindi kühənlərik. Yəni biz yalancı dünya parıldı, cəla deyirlər ona, parıldısına aldanan insanlardan döyürük, mənalar içində mənalar axtaran adam olduğumuza görə biz meyxanələr müsafiriyik, biz ürəfalar məclisində. Dün hökm qıldı qətlimə ol şəh itab elə, şad eylədik qədasını bu xoş cavab. Olsun qara üzü görüm ol qanlı qəmzənin, öldürmədi məni, yenə qoydu əzabı. Zülfi siyahlər qəmini, şam ta səhər, ömri dirazıdır, çəkirəm pis ütab ilə. Ol gül üzaridə ərəqin xoş səfası var. Al yanaqların üstündə tər damcılarının səfası gözəldir. Amma al yanaq istilik hərarət əlaməti, su, göz yaşı, bəxtər, bu da su, bu odla... Suğun nə aşinalıqıya, təəccüblüsü budur. Ol gül üzaridə ərədin, xoş səfası var, mənə üzaqdan xoş gəlir əlbəttə. Türfə budur ki, təəccüblüsü budur ki, saziş edər atəş av ilə. Öldürməsən, nə suğdu mənə bərqi tiğdən. Qılıncı ki, qəmzə qılıncın çəkmişsən üstümə, öldür məni. Belə yalandan parıldadırsan, qorxudursan, mən onunla qorxmaram ki. Öldürmüsən, öldürmək istəyirsən, ya öldür. Öldürməsən, nə suud mənə, nə fayda mənə bərqi tiğidən, mümkün deyil ki, sir ola təşinə sirab ilə. Uzaqdan bir təşinə adamı, su isteyən adamı suyu göstərirsən, amma vermirsən ona, oyna sudan doymayacaq ki. Onu yerinə yetir, icra elə ki, o sirab olsun da. Gündüz üzüm qəmi, gecə zülfün keşakeşi, asayişim nə xüld ilə hasil, nə xab ilə, zakir o şux, Nərgis məstin xarabıdır, ha böyle sərxoş olmaq olurmuş şərabı. Əhsən. Gözəlim, o tir qəmzəm mənim müftəlaya gəlsin. Deyəcəm indi. Əgər istəmirsə könlüm, onun min bəlaya gəlsin. Dağılıbdır əbr zülfün, yenə məhcəmalı xoşdur. Məni bir kəmalı zülfün gətirər kəmalı xoşdur. Qəmi hicri eşqin ilə gələ dil zəvala xoşdur. Təki sərbi qamətindən başım üzrə saya gəlsin. Əgər istəmirsə könlüm, onu min bəlaya gəlsin. Çəmən içrə güldə vardır gül üzarıvın səfası. Beli nəqdi nərgisin gör necə qəddüvün cəfası. Hamı qünçələr dodağı, ola ləblərin fədası. Güləsən həvəslə bülbül dil asıb sədaya gəlsin. Əgər istəmirsə könlüm, onu min bəlaya gəlsin. Verərəm mücüd hilalım fələk üzrə tək hilalə. Deyərəm mi damə bənzər ağzında qara xalə, dinərəm mi kimsə bilsin, niyə dil düşüb bu halə? O gözün xətası dil ver, bu günü qaraya gəlsin, əgər istəmirsə köldüm, onun min bəlaya gəlsin. Yeriyəndə istəyər kim, quru yer ayağın öpsün.
Nə rəvadı sübh asılsın, yel əsib yanağın öpsün. Niyə gül bu dağı şehdən əgilib buxağın öpsün? Sənə bəd nəzərlə hər kim baxa çox qədaya gəlsin. Əgər istəmirsə könlüm onun mübəlaya gəlsin. Nə bilir nə çarə qılsın, deyinəm bu hazı dilbər. Boyumun bəlasını allam, hazının əlacı dilbər. Həvəsi, kəmal-ı əqli sözünün rəvazı dilbər. Qərəzin nədir, bəyan et, dili binəvaya gəlsin. Əgər istəmirsə könlüm onun mübəlaya gəlsin. Bir özgə həva var bu səfa məclisimizdə. Var yoxdur. Deyəsən, güzəl yavaş. Bir özgə həva var bu səfa məclisimizdə, ruhani qida var bu səfa məclisimizdə. Alim özü, şair sözü, loğman gözü vardır. Çox dərdə dəva var bu səfa məclisimizdə. Söz mülkünün hər bir daşı üstə qoyanın daş, əhlində vəfa var bu səfa məclisimizdə. Hər kim ki içib bəzmimizin söz şirəsindən, çeşmində ziya var bu səfa məclisimizdə. Alimlərə aqil kimi qiymət verib. Aqil, arif ürəfa var bu səfa məclisimizdə. Bütün gözəl notlar üzərində bugünkü ustad dərsimizi yekunlaşdırmış. Bu şeylər ki, axırda mən deyirəm, kimin nə dərəcədə xoş gəlir, yəqin xoş gəlir. Çox xoş gəlir, tam dərəcə. Qoymaqlar montajı, bu əvvəllən yox. O şair sözü var, deyir ki, doludur sinədə təbim qalacaq pünhani. Ölüb gedəcək bu şeylər qalacaq. Bilənlər çoxdur, va. Təşəkkürlər. Çox sağ ol. Çox sağ olun ki, dediniz bu sözləri. Pünhan qalmadı. Biz də eşitdik. Məclisimizdə toplaşanlar eşitdi. Tamaşaçılarımız məncə eşitdi. Ən əsası o ruhun qidasını ala bildilər. Mən təşəkkür edirəm hər birinizə bugünkü ustad dərsimizə görə. Çox gözəl, mükəmməl bir dərs keçdik. Ali müəllim, növbəti dərslərdə də sizi gözləyirik. İnşallah. İnşallah. Bu elə bu heyətlə gəlin. Ali müəllimi də götürün. İnşallah görüşmək ümidi ilə deyirəm sizə. Tamaşaçılarla da sağollaşıram. Xuda hafiz.